شنو نقول الله سخينة مأمونياتنا صابرة قلما نجاران كي مسلمان وخمر صابرة قلما نجاران كي مسلمان وخمر ديشب شرخ فلاج هندي مسلمان وخير Tənələrdən yorulub dəngəsər olmuş kişinin özü bir yana, qızı arvadı üryan oxuyur. Elə ki, bir qədər ətləndi cumhur mikrofona. Elə ki, bir qədər ətləndi cumhur mikrofona, sanki sübdan sökülür, hində xoruz ban oxuyur. Bu fonoqramı inan anlamıram ki, nədir bu? Dodağı tərpənir, amma sözü daldan oxuyur. Ad alan kəs neçə ton astadan ifa eləsə, ad verən də o qədər tonda yuxarıdan oxuyur. Elə bil incə yeri qaflar arasında qalıb. Qoyub Allah yoluna ağzına hədiyan oxuyur. O zamandan ki, vətən qeyrəti tərpətdi bizi, bax o gündən elə qız tərpənir oğlan oxuyur. Qız gəlin namusu tapdağların altında ikən hansı haqqı ilə çalıb Azərbaycan oxuyur? Şahmənəm operasın sən demə buş bəstəliyib. Daşnağın partiyasını burada köçəliyən oxuyur. Ehtiyac Şir kimi oğlanları fağır elədi. Ehtiyac şir kimi oğlanları fağır elədi. Tülki fitfasında çaqqal şirə meydan oxuyur. Şükr elə Tanrıya Pünhan, bu çətin gündə səni kimi dildə, kimi əldə, kimi Pünhan oxuyur.